Yeni bir neçə ay öncə istifadəyə verilən Xocəsən metro stansiyasından demək olar ki, istifadə edilmir. Halbuki Xocəsən stansiyasının istifadəyə verilməsi ilə həmin istiqamətdə nəqliyyat sıxlığının azalacağı gözlənilirdi. Amma hazırda bu stansiyadan az sayda sərnişin istifadə edilir. Bəs gözləntilərin nəticəsiz qalmasına səbəb nədir? Sakinlər niyə Xocəsən metro stansiyasından istifadəyə az maraq göstərir? Niyə bunu çətin hesab edirlər? Baxaq. Vətəndaşlar hesab edir ki, Xocəsən metro stansiyasında sərnişin azlığının əsas səbəbi bu istiqamətdəki qəsəbələrə fəaliyyət göstərən marşrut xətlərinin sözügedən stansiya ilə kifayət qədər əlaqələndirilməməsidir. Məsələn, Xırdalan, Qobu, Hökməli, Sulutəpə, Lökbatan, Masazır, Ceyranbatan və digər ətraf ərazilərə gedən sərnişinlər yeni açılmış stansiyadan lazımınca faydalana bilmədiklərindən şikayətlənirlər. Metronun açılmağı çox şeyin, yəni belə deyim, qarşısını alır. Bəzi tıxac olsun və yaxud gecikmələr olsun dərsə, işə. Yuxarı Sultanbəyli məsəl üçün Müşfiq Abaddır, Qobu qəsəbəsidir. Yəni orada yüksək tıxac olur da, ta ki avtovağzala qədər. Yəni orada ən azı bura avtobus xətti açılsa, tıxacın sayı da azalar. Xırdalana gedir, probkanın dərdindən. O biri yolla getmir, məsələn dairəvi yolla getmir. Gəlir buradan, hansı ki Sədərəkdən çıxan marşrutlara möhtac olur. Bu da zaman açısından biraz zor gəlir. Xırdalandan gələn əhali üçün, insanlar üçün daha önəmli olar ki, belə deyək də, Xocəsən metro stansiyasından istifadə etməyə. Həm probkundan, maşında da, marşrutda da sıxlıq yaranır da. Metro yaradılmamışdan qabaq bunların hamısı planlaşdırılmalıydı ümumiyyətlə. Marşrut xətti də metro ilə bərabər, yəni əməkdaşlıq eləyib, bunları planlı şəkildə eləmək lazım idi. Məsələ ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat katibi Tural Orucov bildirdi ki, hazırda Sumqayıt və Xırdalan şəhərlərinə, Binəqədi rayonuna, Binə, Hökməli, Müşfiqabad, Lökbatan qəsəbələrinə, eləcə də 20 yanvar və Sədərək ərazilərinə Xocəsən metro stansiyasından sərnişin daşınmaları həyata keçirilir. Digər ərazilərə gəlincə isə... Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi şəhərlərarası sərnişin daşımada xidmətin keyfiyyətinin artırılması məqsədi ilə Ceyranbatan Xocəsən metro stansiyası Ceyranbatan, Masazır Xocəsən metro stansiyası Masazır müntəzəm avtobus marşrutlarını müsabiqəyə təqdim edib. Tural Orucov onu da qeyd etdi ki, yeni marşrut xətlərinin açılması Nazirlər Kabinetinin 52 nömrəli qərarı ilə təsdiq edilən avtomobil nəqliyyatı ilə müntəzəm şəhər daxili, şəhərlərarası və beynəlxalq marşrutlar üzrə sərnişin daşınmalarına daşıyıcıların cəlb olunmasına dair müsabiqənin keçirilməsi qaydasına əsasən həyata keçirilir. Sənan Bəhrəmli, Ələkbər Baxşıyev, ATV Xəbər.